dönün özü təqdim edin kanalımıza müraciət edirsiniz. Mən 1992-ci ildən Laçın önündən məcburi köçkün düşmüşəm Bakı şəhərinə oğlum. Öldüm Laçınanın Tığı kəndində anadan olmuşam. Yapın üzvüyəm. Yaranandan dövlətə canımı qoymuşam. Laçın şəhərində deməli bütün abadlıq işləridir, yaşıllıq bunların hamısında canımı qoymuşam. Nümayişlərdə demişəm boş yerə nümayişlər eləməyin, dövlətimiz var, qoy sakitçilik olsun, əminamanlıq olsun. Bəs mən o boyda dövlət yolunda canımdan keçmişəm. Ancaq indi heç kafir bəndə qaşqın düşməsin oğlum. Gəlib düşmüşük məcburi köşkün. Məcburi köşkün düşəndən aidiyyət orqanlarının hamısına müraciət eləmişəm. Laçın rayonunun deputatına da ərizə vermişəm. Mahir Abbaslıya da ərizə vermişəm. Qaşqın komun sədri Əli Həsənova da müraciət eləmişəm. Xətai rayon icra hakimiyyətinin başçısına da demişəm. Laçın rayonunun başçısına. İndi hal-hazırda Suraxan rayonunda icra hakimiyyətinin başçısına demişəm. Deyib sizin başçı hara baxır ki, Laçının başçısı? Biz də sizə buradan, öz başçınız bir sizə baxsın. Müraciətimiz nəylə bağlı idi? Evlə bağlı ki, mən deməli 50 dənə şifir istədim ki, mənim bu evimi remont ilə verin, bu vagonda canım heç olmasa su başıma tökülməsin. Deməli, mənim gücüm çatmır, maliyyə vəziyyətim ağırdır, mən şifir alıb evimin üstünə vurdura bilmədim. Görürsünüz də vagon nə gündədir. O vaq, 25 ildir bu əziyyət çəkirəm. 25 ildə 3000-dən çox ərizə vermişəm, təhsillər olsun ki, aidiyyət orqanlar baxmayıb. Hörmətli prezidentimizin Allah canına dəyməsin. Prezident gəlib bu yeri məmurların yerinə bizə iş görməyəcək ki, prezidentin də öz işi var, səlahiyyətləri var. Hamı, hər bir məmur öz yerinin prezidentidir. Yəni, aidiyyət orqanlar, baxsa mən o boyda məktubu yazmazdım. Mən təhsillər olsun ki, kaş prezidentimizə düzgün məlumat verirlər, o gəlib bizim dərdimiz görür. Ancaq mən yenə deyirəm, bütün mətbuata canım qurban. Mətbuat olmasa, oğlum, kanallar olmasa, bizi kimi kasıbın dərdinə qalan ola bilməz, heç vaxt. Mən minnətdaram sizin kimi jurnalistlərə, gənclərə. Siz gəlib bizi kimi kasıbları efirdə verirsiniz ki, yəni belə bir vəziyyət var. Dövlətimizə köməkdir də bu. Hökumətimiz görür ki, gör insanlar hansı vəziyyətdə yaşayır. Deməli, yerli məmurlar bizə bu vəziyyəti, bu evi remont eləməyə hökumətin pulu yoxdur. Və o boyda vəsaiti var, Laçın rayonuna 50 dənə vəsait ayrılıb, verilib. Laçınların icra hakimiyyətinə bəlkə 10 dəfə demişəm, təsirlər olsun ki, gələnin ağzını yumur deyə çıxın gedir. Yox da elə şey. Heç tam olaraq nə deyirlər Laçınların icra hakimiyyətinə? Heç nə, mənim gücüm yoxdur kömək eləyim. Yaşayın da, torpağınızı alandan yaşayın. Heç bəlkə 10 il, 20 il bu torpaq alınmadı, mən ölməliyəm mi? Bəs o boyda canımızı qoymuşuq hökumətimizə, bəs sən onda prezident gəlib bu işlərin hamısını hər rəncə icra hakimiyyətləri nə iş görür? Bunlar hara baxırlar? Hər rayonun öz nümayəndələri var. Təhsil üçün nümayəndələr mənim yerimi bilmir, harada yaşayıram. 150 mat pensiyallam. Onunla mən 55-55-də uşaqlarım alır. Mən onunla necə şifir ala bilərəm, necə dərman ala bilərəm? Öz ağır xəstələrdir. Məsələn, hər gün aminazin qədəmi, aminazin vırılır, yatır. Mən onu hər gün aminazinlə keçirəm. Heç yenə də deyirəm, yenə də şükür, bax, bu əminamanlıqdır, sülhdür, amma yenə də sülh olanda nə olar? Biz də yaşamaq istəyirik. Biz də, mən də istəyirəm ki, mənim evim olsun, uşaqlarım istirahət eləsin. Mənim yaşadığım yerdə 25 il çəkdiyim vəziyyəti, mən Ermənistanda deməli təsəvvürüm ki, girovda düşdüm, belə vəziyyətə düşməmişdim. Hələ belə dərd görməmişdim. Öz torpağında olasan, belə vəziyyətdə yaşayasan. Deyirəm, qazadan qudrət, oğul, heç kəsin torpağı işğal olunmasın. Qazadan qudrət, ölüm qarşına gördüm, mən ölsəm bu cəmaat gəlib demirəcək, buna yaşayışdır. Hansı devirdə, hansı zatda yaşayıram mən? Yapın üzvü olala. Mən 95-ci ildən Allah Ulu Öndər Heydər Əliyev ölümü qəlbimizdə yaşayır oğlum. Ancaq onlara kömək verən, onlara ictimaiyyətdə ən gözəl mətbuatdan çox prezidentimizə kömək eləyən yox. Bax, bu işləri prezident siz verəndən sonra bilir. Prezident aparatına Heydər Əliyev fondan razı həmsiz bundan mı? Hə, mən hamısını ərizə vermişəm, hamısını. Malayət xanımdan belə ərizə vermişəm. Cavab olaraq nə deyirlər? Cavab elə elədir, kağızdandır. Veriblər Qaşınkoma məktub yazıb bizim Milli Məclisin deputatı Mahir Abbasdır. Məktub qalıb aparmışam, deyir bizə, bizim şiferimiz yoxdur sizə vermək. Elə bax, elə də məktub orada göstərəcəm, baxarsınız. Buradan kimə səslənirsiniz, kanalımız vasitəsilə sizə kömək olsunlar, müraciətinizə baxsınlar? Mən sizin kanalınızın rəhbərliyinə xahiş edirəm, mən sizdən xahiş edirəm, mənim dərdimizi, hörmətli prezidentimə çatırın, mənim bu vəziyyətimi, mənim bu bəladan qutarsın. Mənə bir dənə, bu evi remont eləsinlər, heç ev də istəmirəm, düzəlsin ki, mən də istirahat edeyim, yaşayım oğlum. Mən sizdən bunu istəyirəm, sizin kanaldan, sizin rəhbərlikdən oğlum, mən müraciət eləm, mənə kömək eləsinlər. Ya mənə bir ev versinlər, ya da bunu remont eləsinlər, versinlər, yaşayım.
Mən yaşamaq istəyirəm, dinç, həyatımı dinç yaşayam. 3 gün ömrüm var, 3 gün yaxşı yaşayam.